Sükanın da müəyyən bir yağları olur da. Mayəsi. Hə, sükanda da mayələr olur. Hidravlik maye olur. Onu o nə vaxt dəyişirlər? Onun dəyişmə müddəti varmı? Və yaxud da ki, artıq necə deyərlər, bu xırıltılar gələndən sonra onu etmək lazımdır. İndiyə qədər 20 ili keçib də mən də avtomobil idarə edirəm. İndiyə qədər mən onun yağını dəyişməmişəm. O necə olan bir şeydir? Yəni həmin o sükanın hidravlik maye kimi gedir onlar. Onların deməli orada temperatur dəyişikliyi olmadığına görə bildiyimiz kimi mühərrikdə həm mexaniki, həm kimyəvi, həm də temperatur dəyişikliklərinə məruz qalır. Ya ona görə tez-tez dəyişilir. Sürətlər qutusunda da həmçinin temperatur dəyişikliyi olur. Amma sükanda demək olar ki, həmin o maye temperatur dəyişikliyinə məruz qalmır. İndi havanın temperatur dəyişikliyi nəzərə almasaq da o cüzi bir fərqidir. Və eynilə kimyəvi hər hansı bir dəyişikliyə məruz qalmır. O uzun müddətə istifadə olunur. Yəni ki, onu ancaq cari təmir vaxtı əgər məsələn hansısa çilingər görsə ki, orada azalma var və yaxud da ki, o hardan baxırlar? Onun da özünün deyən ustalar onun yerini bilirlər, oradan baxarlar ki, əgər azalma varsa, onu tövsiyə edirlər ya əlavə eləmək və yaxud da ki, dəyişmək. O ümumiyyətlə satışda da olmamasından olur. Bizdə var mı? Bəli, CHF var, 8, CHF 8.